Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayonu Zabrat qəsəbəsində mərkəzi yoldan 200 metr məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın, ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Qaz, su, işıq daimidir, istilik sistemi kombidir, yolu asfaltdır. Qeyd etdiyim kimi, mərkəzi yola yaxın məsafədə yerləşir. Evin yaxınlığında məktəb və bağça var. Evdə əvvəl yaşayış olsa da, hal-hazırda yaşayış yoxdur. Hər iki tərəfdən evin arxasına keçid mümkündür. Həyətə 3-4 maşın rahatlıqla daxil olur. Sənət torpağın çıxarışıdır, evə də çıxarış almaq mümkündür. Evin zirzəmisi də var. Cüddaş inşa olunub. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanırlar. Hamam və sanitar qoşaq ayrı-ayrılıqdadır. Bura evin sanitar qoşağı. Evdə əvvəl yaşayış olsa da, hal-hazırda yaşayış yoxdur. Hamamı. Mətbəxi. Dəhlizdən sağda bir otaq. Solda ikinci otaq. Burada evin qonaq otağı, pəncərəsi həyətə baxır. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayonu Zabrat qəsəbəsində mərkəzi yola 200 metr məsafədə 3 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Kürsülü və cüddaşlı sənət torpağın çıxarışı da evədə çıxarış almaq mümkündür. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.